Sağlam Yaşam kanalına hoş geldiniz. Videoya keçməzdən öncə, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Payız qış aylarında tez-tez soyuq dəymə, qrip kimi hallarla qarşılaşırıq. Qripin adətən qızdırma ilə müşahidə olunması orqanizmi incidən və təhlükəli hallardan biri saymaq olar. Bu halda isə bir çox insanlar təbii vasitələrlə qızdırmanın qarşısını almağı daha üstün seçirlər. Evdə qızdırmanın təbii yolla aradan qaldırılması üçün bir neçə üsulları təqdim edirəm. Soyuq su, hərarəti salmaq üçün istifadə edilən ən məşhur üsullardan biridir. Bu üsul üçün soyuq kran suyu ilə bir dəsmalı isladın, artıq suyu sıxdıqdan sonra qasıq, qoltuq altı, ayaq və əlləri dəsmalı ovun. Dəsmalı təkrar isladıb çox suyunu sıxdıqdan sonra alnın üzərində gözlədi. Bu prosesi gündə bir neçə dəfə və ya hərarət düşənə qədər təkrarlayın. Soyuq təzyiq prosesində tez-tez edilən səhvlərdən biri də buzlu su istifadə etməkdir. Bu proses üçün buzlu sudan istifadə etməyin. Alma sirkəsi. Alma sirkəsi bədənin istiliyini çəkir və bədənin pH dəyərini tarazlayaraq yüksək hərarəti sürətli bir şəkildə salır. Bundan əlavə, yüksək bir mineral məzmunu sayəsində bədəni itirdiyi mineralları yerinə qaytarır. Alma sirkəsinin istifadəsi həm böyüklər, həm də uşaqlar üçün uyğundur. Bərabər miqdarda alma sirkəsi və suyu götürün. Daha sonra bir corabı bu qarışıqda salın. Corabdakı çox mayeni sıxdıqdan sonra ayağınıza geyinin və quruyənə qədər gözlədin. Bu prosesi hərarətiniz düşənə qədər mümkün olduqca təkrarlayın. Reyhan çayı. Reyhan və digər adı ilə bazilik çayının antibakterial, antibiotik xüsusiyyətləri vardır. Bir çay qaşığı reyhanı, yarım çay qaşığı isti otu ilə birlikdə bir stəkan isti suyun içərisinə atıb bir neçə dəqiqə dəmləməsini gözləyin. Dəmlənən qarışığı süzüb dadlandırmaq üçün biraz bal əlavə edib için. Yüksək hərarətdən xilas olana qədər 2-3 dəfə bu çaydan için. Sarımsaq. Sarımsağın immunitet sistemini gücləndirdiyi və viruslarla mübariz etdiyi bilinir. Sarımsaq, antiviral xüsusiyyəti ilə yüksək hərarətdən xilas olmağınıza da köməkçi olur. Bir stəkan isti suya bir diş əzilmiş sarımsaq əlavə edin və bir neçə dəqiqə dəmləməsini gözləyin. Qarışığı süzdükdən sonra yavaş-yavaş udaraq için. Bu qarışığı yüksək hərarətdən xilas olana qədər içməyə davam edin. Kəklik otu çayı. İmmunitet artıran və C vitamini anbarı olan kəklik otu sadə istifadə edə biləcəyiniz kimi mərzə yarpaqları da əlavə edə bilərsiniz. Bir çay qaşığı kəklik otu və mərzə yarpağını bir stəkan qaynar suya əlavə edin, 20 dəqiqə dəmləməsini gözləyin. Çayı süzüb ilıq olaraq için. Təsirli bir sakitləşdirici xüsusiyyəti olduğu üçün bu çaydan gündə bir neçə dəfə içmək olar. Üzüm qurusu. Üzüm qurusu vitaminlər, minerallar və antioksidantlar baxımından zəngindir. Bu xüsusiyyətləri ilə yüksək hərarəti qısa müddətdə salır. Yarım stəkan quru üzümü xırda doğrayıb, bir stəkan suya əlavə edin və yarım stəkan su qalana qədər qarışdıraraq qaynadın. Qarışığı ocaqdan götürüb soyunması üçün kənara qoyun. Qarışığı ilıq olaraq için. Gündə bir neçə dəfə təkrarlayaraq ən yaxşı nəticəni əldə edə bilərsiniz. Kartof. Kartof infeksiya qaynaqlı hərarətin salınması üçün istifadə edilir. Eyni zamanda hamiləlik dövründə hərarəti qalxan qadınların istifadə etməsi üçün də uyğundur. Kartofu incə dilimlər halında kəsib, sirkənin içərisinə qoyun və 10 dəqiqə gözlədin. Daha sonra uzanıb, kartof dilimlərini alnınıza yerləşdirin. Kartofların üstünə bir parça örtün. 20 dəqiqə bu şəkildə gözləyib, alnınızdan götürün. Bədən istiliyini kifayət qədər salmaq üçün bu prosesi gündə 2 dəfə təkrarlayın. Zərdəçal və yaxud da ki, sarı kök. Zərdəçal, curcumin maddəsi baxımından zəngin olduğundan immunitet sistemini gücləndirir. Antiviral və antioksidant təsirə sahib olan güclü bitkilərdən biridir. Bu cəhətdən hərarəti salaraq ağırlaşmanın qarşısını alır. Yarım çay qaşığı zərdəçalı, 4-də 1 çay qaşığı isti otu, 1 stəkan isti südün içərisinə əlavə edin və yaxşıca qarışdırın. Yüksək hərarətdən xilas olmaq üçün gündə 2 dəfə içmək kifayətdir. Kanalımın dəyərli izləyiciləri, bu faydalı məlumatdan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olmağı, bəyənməyi və yeni videolardan daha tez xəbərdar olmaq üçün bildirişləri aktiv etməyi xahiş edirəm. Yeni videolarda görüşənə dək. Thank you.